Alişan olarak tanınan Türkiye'li meşhur müğenni Serkan Burak Tektaş, çətin günlerde Azerbaycan'a desteğini bildirib. Bir gazın verdiği habere göre o bununla bağlı özünün Instagram sayfasının hikaye bölümünde paylaşım edib. Fotoların birinde Azerbaycan ve Türkiye bayraklarının fonunda şehitlerimize Allah'tan rahmet dileyirəm. Can Azerbaycan yazan müğənni şehit generalımız Polat Həşimovu da yad edib. Ne şah adam imişsən, ne güzel ürəyin var imiş. Mekanın cennet olsun, nur içinde yatasan. General Mayor Polat Həşimov 1975-ci ilde Sumqayıtda dünyaya gəlib. Əslən Qəbələnin Vəndam kəndindəndir. Sumqayıtda məktəbi bitirdikdən sonra Heydər Əliyev adına Ali Məktəbdə təhsil alıb və təhsilini Türkiyədə davam etdirib. Onun üç övladı var, iki oğlu, bir qızı. Böyük övladı olan qızı orta məktəb şagirdidir. Polad Həşimov, Murov və Daşkəsən kimi bir neçə döyüş bölgəsində xidmət edib. O, 2016-cı ildə aprel döyüşlərində iştirak edib və xəsarət alıb. Bundan sonra ona vaxtından əvvəl general rütbəsi verilib. Sonda general 14 iyul 2020-ci ildə Tovuz istiqamətində gedən döyüşlərində həlak olaraq şəhidlik rütbəsinə ucalıb. Allah rəhmət eləsin.